Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevdəm. Mirşahin Ağayev qeyd eləyib ki, nənə pulu, baba pulu, ata pulu, uşaq pulu hər kəs istəyir. Bəs bu dövlət nəyə görə bunlara pul verməlidir? Mirşahin Ağayev, sənin kimi satqınlar Azərbaycanda yetərincədir. Və sənin kimi jurnalistlər əqidəsini dəyişmişlər yetərincədir. Hər bir dövlət öz ölkəsinin uşaqlarına uşaqpulu verir, qayğı göstərir. Deməli, niyə görə Azərbaycan uşaqpuldan imtina eləyib? Analara heç bir yardım eləmir. Atasız böyüyən uşaqlara heç bir yardım olunmur. Hə? İndi niyə görə bu məsələni biz qalxızandan sonraki uşaqlar uşaqpulu almalıdılar? siz atdanıb düşürsünüz. Dövlətin 3 milyard, 4 milyardı yoxdur ki, ay, e, ildə uşaqlara ayırsan, var, yoxdur. Sadəcə o 3-4 milyardı öz balalarına xərcləyirlər. Bəs Azərbaycan körpələri sizin balanız deyilmi? Bu vətənin balaları deyilmi? Necə olur 18 yaşından sonra gəlib tutursuz qulağından ki, gedək vətənə borcum var siz buna bu evlada nə verib ki dövlət gəlib qulağından da tutub aparır əskər, orada da şəhid edib öldürdürür. Ağlı olmur Şahin. Sən həqiqətən də əxlaqsız bir insansan, şərəfsiz bir insansan, şərəfini 5 manata satan insansansan. Burdan yenə də deyirəm, İlham Əliyev və yap rejimi qulağınızı alsın, eşidin. Uşaq pulları bərpa olunmalıdır. Və salam, birbiri ilə əla şəkildə hər bir uşaq 150 manat, 200 manat civarında pul almalıdır. Bunu bərpa eləyin. Bərpa olunmalıdır və Bütün Azərbaycanlıları da buna səs deyirəm. Çıxın haqqınızı istin ki, evlədlarımızın haqqını verin. Bəs siz yidiniz. Bəs İlham Əliyev uşaqların pulunu yidin. Bəs də nazirlər yidin, deputatlar yidin. Nə bilmə, hər bir küçədən keçən məmur uşaqlarımızın pulunu, haqqlarını yeyir. Hamımız qan quşacaqsınız. Hamımız ödəməlisiniz uşaqların pulunu. Və salam şıdama.